Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulillah nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Eşhedü en la ilahe illallah vahdehu la şerike lehu ve eşhedü enne Muhammeden abduhu ve resuluhu emme ba'd. Değerli bacı ve kardeşler, Allah'ın izniyle biz Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin sirası üzrə 4-cü mərhələyə başlayırıq. Biz ötən mərhələlərdə, yəni ötən 3 mərhələdə Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin Peyğəmbərlikdən öncə olan hal-əhvalını, Peyğəmbərlik dönəmini və onun bir çox ədəb və əxlaqını öyrənmişik. Bu mərhələdə isə biz Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin sevdiyi və nifrət etdiyi işlər, sevindiyi hallar və kədərləndiyi hallar, güldüyü, ağladığı məqamlar və s. bu kimi Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin hal əhvalı ilə tanış olacağıq. Əlbəttə ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm Allah subhanahu və taalanın seçib insanlara Peyğəmbər göndərdiyi bir Peyğəmbər idi. O, ən gözəl əxlaq sahibi, ən fəzilətli bir kimsə idi. O, Adəm övladının ağası idi, yəni seyyidi idi. Necə ki, özü hədisdə buyurub ki, Ənə seyyidu vələdi Ədəm və lə fəxr. Mən Adəm övladının ağasıyam, mən seyyidiyəm və fəxr etmək olmaz. Yəni, bunu fəxr üçün demirəm, amma Allahın mənim qədərimə yazdığı bir məziyyətdir, üstünlükdür. Və Allah subhanahu wa ta'ala möminlərə Peyğəmbərinə itaət etməyi əmr etmişdir. İtaətlə yanaşı əmr etmişdir ki, onlar Peyğəmbərin getdiyi yol ilə getsinlər, onu özlərinə örnək götürsünlər və onun sünnəsinə, yəni gətirdiyi şəriət hökmlərinə tabi olsunlar. Ona hörmət edib, ona sevgi, qayğı göstərsinlər, bəsləsinlər və ona olan sevgini öz atalarından, övladlarından, ailəsindən, uşağından, hətta mal dövlətlərindən də üstün etsinlər. Və ona görə də biz Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin sirasını öyrənirik ki, biz onu daha çox sevək, onu özümüzə daha yaxın bilək. Çünki insan tanımadığı bir kimsəni heç vaxt özünə yaxın bilə bilməz. Biz də Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin sirasını öyrənirik ki, onu daha yaxından tanıyaq ki, onu sevə bilək. Nə üçün biz Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin sirasında onu tanımalıyıq? Ona görə ki, Allah subhanahu wa ta'ala bizə əmr edib ki, biz onu özümüzə örnək götürək. Yəni, o bizim üçün örnəkdir. Örnək nə deməkdir? Örnək o deməkdir ki, biz o şəxsi tanımalıyıq ki, onu özümüzə örnək bilək. Bu baxımdan biz onun xüsusiyyətlərini öyrənməliyik, onu yaxşını tanımalıyıq. Həmçinin ona görə biz öyrənirik ki, Peyğəmbərimizi sallallahu aleyhi və səlləm ona görə tanıyırıq ki və tanımalıyıq ki, ona qarşı düşmənçilik edən düşmənlərinin hiləsinə uymayaq, onların hiləsinə düşməyək. Əksinə, Peyğəmbərimizi sallallahu aleyhi və səlləmi ədəbi ilə, əxlaqı ilə, davranışı ilə, ədaləti ilə haqq tərəfdarı olmasını öyrənməklə onu müdafiə edə bilək. Allah subhanahu wa ta'ala buyurur ki, İnnə kəfeynəkəl müstəhziin Hicr surəsi 95-ci ayə. Biz sənə istehza edənlərə kifayətik. Yəni, biz səni onlardan qoruyacağıq. Allah subhanahu wa ta'ala necə qoruyur Peyğəmbərini? Sağlığında həm onu fiziki, həm də mənəvi olaraq qoruyur. Bugün isə Allah Rəsulunu sallallahu aleyhi və səlləmi Allah Teala mənəvi olaraq möminlərin əli ilə, möminlərin vasitəsilə qorumaqdadır ki, biz də bu dərslərimizdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmi yaxşı tanıyacağıq və beləliklə onu həm də qorunmuş olacağıq Allahın müvəffəqiyyəti ilə. Dərsimizin mövzusu, yəni bugünkü dərsimizin mövzusu Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin
kəlamları haqqındadır. Yəni Allah Rəsulunun sallallahu aleyhi və səlləmin danışığı haqqındadır. O necə danışardı? İnsanlarla necə münasibət qurardı? O haqda danışacağıq. Allah Rəsulunun sallallahu aleyhi və səlləmin kəlamı ən şirin, ən gözəl kəlam idi. Bu kəlam, yəni Peyğəmbərimiz sallallahu aleyhi və səlləm danışanda eşidən insanın qəlbinə sirayət edirdi onun sözləri. Nə qədər insan var ki, yəni Allah Rəsulunun sallallahu aleyhi və səlləmin sağlığında ona qarşı düşmən idi. Yəni dünyada Peyğəmbərimizdən sallallahu aleyhi və səlləmlə daha çox nifrət etdiyi, daha çox düşmənçilik bəslədiyi bir kimsə yox idi. Amma bu nə vaxta qədər davam edirdi? Peyğəmbərimizi sallallahu aleyhi və səlləmi görüb onunla söhbət edənə qədər davam edirdi. Elə ki Peyğəmbərimizi görərdi, onunla söhbət edərdi, o insanın bütün fikirləri, əvvəlki o davranışları alt-üst olardı və o qarşısında çox gözəl danışan, xoş rəftarlı, mülayim, ədalətli, doğru, dürüst bir insan, haqqı danışan bir insan görərdi. Necə ki, məsələn, ərəblərin məşhur bir şairi var idi. Bu şair olduqca hörmətli, izzətli, hər kəsin diqqət yetirdiyi, hər kəsin hörmət etdiyi bir kimsə idi. O, həmin şairin adı Tufeyl ibn Amr idi. Tufeyl ibn Amr Əd-Dəvsi idi. Sonradan İslamı qəbul edəcək, radiyallahu anhu. Demək, Tufeyl ibn Amr Əd-Dəvsi özü danışır ki, o bir zamanlar, yəni Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yenicə, belə deyək də, artıq neçə il idi Kəbədə, Məkkədə dəvət edirdi. Və o da həmin ərəfədə Məkkəyə gəlir və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də bu ərəfədə Qureyş ilə təbii ki, çəkişmədə idi, yəni dəvət edirdi, insanlar haqqa çağırırdı və Qureyş də hər cəhdlə, hər vəcihlə çalışırdı ki, Peyğəmbərimizə mane olsun. Dediyimiz kimi Tufeyl ibn Amr, yəni hörmətli, yəni hər kəsin diqqət göstərdiyi, qayğı göstərdiyi, hörmət etdiyi bir şair idi. Yəni şeirlər yazırdı, güclü şeir yazanlardan idi. Qureyş deyir ki, ey Tufeyl, sən bizim torpağımıza gəlmirsən, yəni Məkkəyə gəlmirsən. Bizim aramızda isə bir nəfər var, o insan bizim başımıza oyun açır. Yəni bizə problemlər yaradır və biz ona qalib gəlməkdə acizik. Sən özünü ondan ehtiyatlı ol, yəni ona yaxın durma, ondan uzaq dur. Çünki o adam deyir, bizim cəmaatımızı parçalayıb, bizi pərəm-pərəm salıb, yəni bir-birimizə düşmən eləyib. Onun danışığı sanki bir sehirdir. Yəni sehirbazdır. Yəni onun sehri nədə idi? Deyirlər ki, yəni oğlu anasından, oğlu atasından ayırır, ailələri dağıdır, parçalayır, qardaşı düşmən eləyir, əri arvada düşmən eləyir. Biz də qorxuruq ki, sən də ona qulaq asarsan və yolunu azarsan. Özünü qorumaq üçün biz sənə tövsiyə edirik ki, onunla danışma və hətta onun danışığına belə qulaq vermə. Yəni, lal və kar ol onun yanında. Və Tufeyl ibn Amr deyir ki, onlar deyir, mənə o qədər israrla, o qədər təkidlə belə qorxutdular ki, mən deyir, özümə söz verdim ki, o adamdan, yəni Muhammed sallallahu aleyhi və səlləmdən heç bir kəlmə dinləməyəcəm. Yəni, ondan uzaq duracam. Və hətta deyir, pambıqdan bir parça götürüb, yumurlayıb qulaqlarıma tıxadım ki, hətta onun səsini belə eşitməyim. Deyim, qorxdum ki, təsadüfən birdən eşidərəm və mən də tora düşərəm. Onun üçün deyir, qulaqlarıma pambıq da tıxadım. Və deyir, bir gün Kəbənin yanında olarkən mən özümdən asılı olmayaraq, yəni məndən qeyri-ixtiyarı olaraq birdən qulağıma onun danışdığı sözdən, kəlamdan bir şey gəldi. Yəni nəsə eşitdim onun danışığından və onun danışdığı söz yəni mənim çox xoşuma gəldi. Yəni mənim qəlbimə toxundu ki, bu danışdığı söz çox gözəl söz idi axı. Və öz-özümə dedim ki, anan səni itirsin, ey Tufeyl. Yəni, özümü qınadım. Bu ərəblərdə misal da anan səni itirsin. Yəni ki, yetim qalasan, ay Tufeyl, öz-özünə deyir sahabə. Və deyir, öz-özümə dedim ki, sən axı çox bacarıqlı, bəlağətli bir şairsən və sən yaxşını pisdən ayıra da bilirsən.
Bəs sənə bu adamın sözünü dinləmək nə məna olur? Yəni özümü dilbə danışdım və özümü qınadım. Və bir yandan da fikirləşdim ki, yəni mənə bunu xəbərdarlıq ediblər və s. Amma digər yandan da baxıram ki, bundan eşitdiyim sözlər çox gözəl sözlər idi. Və qərara gəldim ki, gedim onu dinləyim. Yaxşı söz deyərsə qəbul edərəm, pis söz deyərsə onun başını buraxaram. Və beləliklə deyir, mən məsciddə oturub, yəni özümü belə qınaya-qınaya oturmuşdum məsciddə və gözlədim ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Kəbədən çıxsın, aralaşsın, mən də gedim onun dalınca görüm o nə danışır. Və deyir, mən onun izinə düşdüm və o gəlib evinə daxil olanda mən də onun evinə daxil oldum. Və dedim ki, ey Muhammed, sənin qövmün mənə sənin haqqında belə-belə sözlər deyiblər. Allaha and olsun ki, onlar məni o qədər qorxudublar ki, hətta mən deyir, qulaqlarıma pambıq belə tıxamışdım. Tıxamışdım ki, sənin sözünü eşitməyim, sənin sözünü dinləməyim. Amma deyir, Allah istədi ki, mən sənin sözündən nəsə eşidəm. Və eşitdiklərim də çox gözəl sözlər idi. Sən mənə ərz elə görüm, sənin təbliğ etdiyin, danışdığın nədən ibarətdir? Və deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm mənə İslam haqqında məlumat verdi. Yəni, məni İslama dəvət edir və mənə Quran oxudu. Və deyir ki, Allaha and olsun ki, mən o vaxta qədər bundan gözəl bir söz eşitməmişdim. Yəni, Tufeyl ibn Amr deyir. Və bundan ədalətli bir kəlam da eşitməmişdim. Və həmin anda, həmin məqamda mən deyir, dərhal İslamı qəbul etdim və haqqa şahidlik etdim. İbn İshaq öz sirasında bunu rəvayət etmişdir. Və əlbəttə ki, bu hadisə Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin Tufeyl ibn Amr ilə olan hadisəsi bizim hər birimiz üçün bir ibrətli hadisədir ki, çox gözəl bir faydalı hadisədir. Və eyni zamanda biz bu hadisəyə baxanda görürük ki, bu hadisədə, yəni bu hekayədə bizim üçün çox faydalar var. Məsələn, faydaların biri odur ki, bəzən Allah subhanahu wa ta'lanın qədəri insanı haqqa yönəlməyə sövq edir. Necə ki, baxın, Tufeyl ibn Amr'a müşriklər hər cür, belə deyək də, xəbərdarlıq etdilər və hətta özü də qulaqlarını belə tıxamışdı. Amma buna baxmayaraq Allah Taala elədi ki, o insan Peyğəmbərin sözündən nəsə eşitdi və eşitdiyi söz ona təsir elədi və o da İslamı qəbul etməyə onun üçün bir qapı oldu. Və ona görə Allah subhanahu wa ta'ala Quran-ı Kərimdə buyurur ki, وَمَكَرُوا وَمَكَرَ اللّٰهُ وَاللّٰهُ خَيْرُ الْمَاكِرِينَ. Onlar hilə qururlar, Allah da onların hiləsinə qarşı hilə qurur və Allah hilə quranların ən xeyirlisidir. Yəni Allah subhanahu wa ta'ala baxmayaraq ki, onun düşmənləri hilələr qururlar, müəyyən özlərinə uyğun taktiki gedişlər eləyirlər. Lakin Allah subhanahu wa ta'ala öz nurunu yaymaq üçün öz hikmətini, öz haqqını lazım olan yerlərə çatdırmağa müvəffəqiyyət bəxş edir. Bu Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin kəlamı haqqında idi. Yəni, onun gözəl kəlamı haqqında idi. Yəni, o necə gözəl danışardı, insanları qane edəcək dərəcədə gözəl münasibət qurmağı bacarardı. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm danışarkən çox asta danışardı. Yəni, elə danışardı ki, qarşısında olan insan onun nə danışdığını, nə söylədiyini tam dərk edə bilərdi. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm danışarkən tələsməzdi, təngənəfəs də olmazdı. Yəni, aram-aram fasilə ilə, yəni ağır-ağır danışardı. Necə ki, Ayşə anamız buyurur ki, radiyallahu anhə, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm kənə yuhəddithu hədithən. Deyir, Peyğəmbərimiz söhbət edəndə ləv əddəhul əddə lə əhsahu. Kimsə onun sözlərini saymaq istəsəydi, hamısını bir-bir sayardı. Yəni, o qədər yavaş, asa danışardı. Və ləm yəkun yəsrudul hədithə kəsərdikum. Və o, sizin danışdığınız kimi tez-tez danışmazdı. Buxari və Müslim rəvayət etmişdir. Və Tirmizinin rəvayətində isə gəlib ki, kənə yətəkəlləmu bi kələmin bəyyinin fasıl. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm çox aydın və səlis sözlərlə danışardı.
yahfazuhu men cələsə ileyhi. Onun yanında oturan insan onun nə dediyini tam əzbərləyərdi. Və bu da Allahın hikmətindəndir ki, Allah subhanahu wa ta'ala Peyğəmbərinin belə danışmağını istəyib ki, onun yanında olan sahabələri, onu eşidənlər dinlərini ondan öyrənmək üçün çətinlik çəkməsinlər. Yəni, əgər Peyğəmbərimiz sallallahu aleyhi və səlləm tez-tez danışsaydı və eşidən insan onun nə danışdığını tam anlaya bilməsəydi, o zaman insanlar dinlərində çaşqınlığa düşərdilər. Amma o elə danışırdı ki, sahabələri onun danışığından dinlərini tam, arxayın, rahat bir şəkildə öyrənə bilirdilər. Və ona görə Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin danışığı deməli, nə idi? Aram-aram eşidən insanın aydın şəkildə başa düşəcəyi tərzdə idi. Həmçinin Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin kəlamları həm bəlağətli idi, həm də ki, qısa bir kəlmədə böyük bir məna əhatə edirdi. Əbu Hüreyrə, Allah ondan razı olsun, buyurur ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub ki, "Bu'ithu bi cevami'il kelim." Buxari və Müslim rəvayət edib. Demək, rəvayətdə deyir ki, Allah Rəsulü buyurur ki, mən cevami'il kelim ilə göndərilmişəm. Cevami'il kelim, yəni bu o deməkdir ki, qısa kəlmələr, lakin geniş məfhum, geniş mənalar daşıyan sözlərlə göndərilmişəm. Və bu da Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin xüsusiyyətlərindən idi, özəlliklərindən idi ki, o qısa kəlmələrlə böyük əhatə, böyük məna əhatə edən sözlərlə danışardı. Bu da onun demək Allah tərəfindən bəxş edilmiş bir hikmətlərindən idi. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm danışarkən söhbətə daxil olmaq üçün həmişə münasib mövzular seçərdi. Yəni, bir çaydan danışanda dərhal keçib dağdan danışmazdı. Hər məqama özünə uyğun Peyğəmbərimiz sallallahu aleyhi və səlləm münasib keçidlər edərdi. Necə ki, biz artıq sizinlə Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin sirasını öyrənərkən onun Məkkə müşriklərini deməli Səfa dağının üzərinə yığıb onları müraciət etdiyi haqqında danışmışdıq. Yəni necə ki, rəvayətdə gəlib Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir gün çıxır Səfa dağının üzərinə və haray çəkir Məkkə cəmaatına və hamı onun ətrafına yığışır və deyir ki, əgər mən sizə desəm ki, bu dağın dalından bir qoşun gəlir sizin üzərinizə və sizə hücum eləyəcək, siz mənə inanardınızmı? Deyirlər ki, bəli, biz səni heç vaxt yalan danışan görməmişik. Və deyir ki, elə isə bilin ki, mən sizə qarşınızda gələcək bir şiddətli əzab haqqında xəbərdar edən Peyğəmbərəm və həmin o hadisəni bilirsiniz, artıq öyrənmişik onu sirada və burada hikmət nədir? Hikmət odur ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm insanlara müraciət etməmişdən əvvəl onlarla ünsiyyətə girərdi. Onlarla münasib bir diyalog qurardı. Ondan sonra istədiyi fikri onlara çatdırardı. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm danışarkən diqqəti çəkmək üçün müəyyən üslublardan da istifadə edərdi. Məsələn, necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədislərin birində gəlib deyir ki, bir gün Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, mə təudunə rəqubə fikum. Deyir ki, sizin aranızda rəqub kimdir? Rəqub yəni sonsuz deməkdir. Yəni sonsuz kimsə mənasındadır. Deyir ki, aranız sizin məfhumunuzda sonsuz kimdir? Deyirlər ki, yəni rəqub kimsə, yəni sonsuz kimsə odur ki, onun övladı olmur. Deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, xeyr, rəqub, yəni sonsuz kimsə o deyil. Sonsuz kimsə ki, vələkinnəhu rəculləzi ləm yuqaddim min vələdihi şeyə. Sonsuz kimsə o kimsədir ki, o övladlarından heç birini, yəni sağlığında itirməyib. Yəni, burada məna nədir? Peyğəmbər baxın, onların məfhumunda sonsuz dediyi kimsənin tam əksi olan bir mənada onlara çatdırır. Yəni, orada onlara bir hikməti öyrədir. Yəni, burada məna nədir? Əgər bir insan
öz sağlığında, öz övladlarından sağlığında, öz övladlarından hər hansı birini itiribsə, yəni övladı dünyasını dəyişibsə, ata, ana sağ olarkən, bu onun üçün böyük bir imtahandır. Bu onun bir sınağıdır. Və o insan elə bir sınağa düşür ki, sanki sonsuzluğa düçar olur. Və bu müsibət əlbəttə ki, valideyn üçün ən ağır müsibətlərdən biridir və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm özü də bu müsibətə düçar olub. Bilirsiniz ki, onun övladlarının hamısı onun sağlığında dünyasını dəyişib. Xüsusən də oğlanları körpə olarkən və 3 qızı isə özünün sağlığında dünyasını dəyişib. Yalnız Fatimə radiyallahu anhə Peyğəmbərimizdən sonra dünyasını dəyişmişdi. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, siz elə bilirsiniz, sonsuz filan xüsusiyyətdə olan insandır. Xeyr, əsl sonsuz bu kimsədir. Və başqa bir, yenə həmin hədisin dalında buyurur ki, فَمَا تَعُدُونَ سَرْعَةَ فِيكُمْ deyir ki, sizin məfhumunuzda güclü insan kimdir? Deyir ki, sahabələr deyirlər ki, ya Resulallah, güclü insan heç kəsin onu yıxa bilmədiyi bir kimsədir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, xeyr, güclü insan o kimsə deyil. Güclü insan özünü qəzəbli halda zəbt edə bilən kimsədir. Yəni, qəzəblənir, lakin özünü saxlaya bilir. Özünə hakim ola bilən kimsə, deməli, ən güclü kimsə odur. Müslim rivayət etmişdir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu üslubla öz sahabələrinin diqqətini mövzuya çəkərdi. Və bu da bizim üçün bir ibrətdir, Peyğəmbərimizdən bir təlimdir ki, bəzən suallar verməklə qarşınızdakı insanın diqqətini cəlb edə bilərik və mövzuya daxil ola bilərik. Həmçinin Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin adətindən idi ki, o bəzən ehtiyac olduqda öz fikrini daha yaxşı çatdırmaq üçün, fikrini yaxşı eşitdirmək üçün dediyini 3 dəfə təkrarlayardı. Ənəs ibn Məlik buyurur ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm dediyini 3 dəfə təkrarlayardı ki, dediyi anlaşılsın, yəni yadda qalsın. Başqa bir rivayətdə gəlir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm salam verəndə 3 dəfə salam verərdi. Bəzən danışanda bir sözü 3 dəfə təkrar edərdi. Buxari rivayət etmişdir. Və Molla Ali Qari hədis alimlərindəndir və hədisə şərh edənlərdəndir. Allah ona rəhmət etsin, buyurur ki, bu hədislərdə məna odur ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yeri gələndə, lazım olanda bir sözü 3 dəfə təkrar edərdi. Yəni, ehtiyac olanda. O deməkdir ki, həmişə bunu təkrarlayardı. Xeyr, ehtiyac olanda bunu təkrar edərdi. Amma ehtiyac olmadan isə sözü təkrar etməzdi. Niyə görə təkrar edərdi? Ona görə ki, bəzən insanlar çox olurdu, kütlə çox olurdu və onlara müəyyən bir şey çatdırmaq üçün və ya onların diqqətini cəlb etmək üçün, onların diqqətini cəlb etmək üçün Peyğəmbərimiz sallallahu aleyhi və səlləm sözünü 3 dəfə təkrar edərdi. Və bugünkü dərsimizdə bizim Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin kəlamı haqqında eşidəcəklərimiz, öyrənəcəklərimiz bu qədərdir. Və inşallah gələn dərsimizdə mövzumuzu davam etdirəcəyik. Vallahu teala aləm. Və sallallahu və səlləm alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi ecmain.